Sadə formullu CH2-ə uyğun olan maddələri sırasını müəyyənləyin. Yəni elə bir maddə olmalıdır ki, hidrogen sayı karbon atomunun sayından 2 dəfə artıq olsun. Bu da alkenlərə uyğun gəlir. Yəni biz alken axtarmalıyıq. Ona görə sualımızın düzgün cavabı C variantı olacaq. Yəni C2H4 və C3H6. 15-ci sual 1.4 qram alkenin 3.2 qram bromla birləşdiyini bilək, onun formulunu müəyyən eləyin. Dəyər şərtlərlər: alkenlər CnH2n 1 qram brom 2 və bu reaksiyadan alınacaq CNH2N brom 2. Deməli, şərtə görə 1.4 qram alken 3.2 qram bromla birləşib. Alkenlərin ümumi formulnasısan 14n qədər qram. Alkendə 160 qram bromla birləşəcək. Brom 160 dəmrə ona görə yazdım onu. Deməli burdan da biz tənasüb qururuq və n-i hesablayacağıq. n, n də bərabər eləyəcək 5. Yəni 5 karbon atomu olan alken axtarmalıyıq. Bu da sualın 2-ci cavabı A variantı eləyəcək. Gələk 16-cı suala. Deyir ki, propilen molekulunda metil qrupundakı CH rabitələri hansı orbitaların örtülməsi hesabına əməli gəlir? Ədəb yəni, şədilə fərq eləməsə propilen olsun, nə bilim dienlərin nümayəndəsi olsun, alkenlərin nümayəndəsi olsun, alkanların nümayəndəsi olsun, heç fərq eləməz. Səbət metil qrupundan gedirsə, baxın bu qrupdan gedir. Bu qrupda mən bunu biraz açıq şəkildə yazıram, baxın H H H baxın bu şəkildədir. E, bu qrupda hidrogenlə karbon arasında rabitələr hansı orbitaların örtülməsi əsasında yaranırlar? Dəqiq desək, hidrogendə S orbitallardır. Karbonu siz əgər belə görsəniz, yəni yalnız tərkəb rabitələri görsəniz, bilin ki bu karbon sp3 birləşmə vəziyyətindədir. Yəni onun ürədə düzgün cavabımız olacaq sp3s. Yəni karbonun sp3 bir orbitalı və hidrogen atomlarının s orbitalı. 17-ci sual: penten 2 molekulunda sp3 birləşmə vəziyyətində neçə karbon atomu var? Gəlin yəni, penten 2-nin formulunu yazaq. Penten deyirsə, deməli 5 dənə karbon atomu var. 1 2 3 4 5 və penten 2-dir. Yəni 2-ci karbondan 3-cü karbon atomunun arasında 2 ka trabitə var. Digərlərinə hidrogen birləşdirəcək isə H3. Baxın bu şəkildə CH SH, CH SH, CH2 CH3. Baxılar qeyd eləmişdik. Yalnız təşkilat ətrafında görsəniz, alkanda başı karbon atomunda bilin ki, bu sp3 birləşmə vəziyyətindədir. Qoy mən ümumi bir şey də sizin diqqətinizə çatdırım. Baxın, karbonu əgər belə görsəniz, yəni yalnız təşkilat ətrafında görsəniz, bayaq qeyd elədiyim kimi sp3 birləşmə vəziyyətindədir. sp3. Yox, əgər karbonu bu şəkildə görsəniz, yəni bir dənə üçka ətrafı tərlə görsəniz, bilin ki, bu sp2 birləşmə vəziyyətindədir. Yox, əgər karbonu 2 dənə piramitəsi olsa Yəni 2 dənə qatrabdə və ya 1 dənə 3 qatrabtəli vəziyyətdə görsəniz, bunların ikisi də karbon sp hibridləşmə vəziyyətində ola bilər. Deməli indi bizə deyir ki, e, neçə e, sp3 hibridləşmə vəziyyətində neçə karbon atomu var? Baxın, bu karbon atomu bir yalnız bir qatrabtə çıxıbdı. Həmçinin bu karbon atomundan, həmçinin bu karbon atomunun. Deməli 3 dənə karbon atomları sp3 hibridləşmə vəziyyətindədir, amma digər Bu iki karbon atomu isə sp2 hibridləşmə vəziyyətindədir. Keçək 18-ci suala. Hansı sinif birləşmələrin ümumi formulu CnH2n dir? Bu nəzəri sualda alkenlərin idi. Alkeni göstərin. Burada da sonu n-dən qurtaran alken idi, onu göstərəcəyik. Dərsəgələr, həmçinin burada da alken axtarıdı 21-ci, 20-ci sualda. 21-ci sual da nəzəri, sual da 22-ci sual da nəzəri sualdır. Onları bunların üstünə sürətlə keçirəm. Aha, gəlirik 23-cü suala. Bizə deyir alken molekulda karbon atomlarının sayı n+1. Deyər şərtlər, burada baxın, normalda formula olmalıdır CN H2N. Amma indi mənə deyir karbon atomları sayı n+1-dir. Yəni nə deməkdir? Deyir ki, n-i əvəzləmişik n+1-lə n əvəzinə n+1 qoyun deyir. Ona görə də deyir, molekula hidrogen atomlarının sayı necə olacaq? n-i n+1-nə əvəz edəcək. Onda formul belə olacaq. C n yazmırıq. n-in əvəzinə n+1 H 2 vurulsun n+1. Bu şəkildə. Onda sualımızın düzgün cavabı olacaq C n+1 H 2n+2. Yəni sualımızın düzgün cavabı olacaq A variantı. Növbəti səhifəyə keçək. Eee, 24-də həmən tiplərdir. Sadəcə orada çıxma ilə veribdi burada. 25-ci sual C-nin H2N formula uyğun gəlir. Bu alken demək idi. Alkenlərdə də bir ədəd ikiqat rabitə olur. Ona görə sualımızın düzgün cavabı D variantdadır. Baxın, bir ədəd ikiqat rabitəsi var. 5 mol alkenə maksimum neçə mol hidrogen birləşər? Yəni 26-cı sual Də şəkillər ümum et alkenlər CnH2n formuluna malikdir. Yəni bunun doyması üçün bir dənə molekul hidrogen, yəni 2 dənə hidrogen atomu çatışmır. CnH2n+2. Baxın bu şəkildə düşmək üçün bir cədənə burada nə çatışmadı? H2 molekulu çatışmır. Yəni 1 mol. Deməli belə çıxır ki, 1 mol alkandan reaksiya daxil olur 1 mol hidrogen. Bəs 5 mol alkandan x mol x-ə bərabər olacaq. 5 mol deməli hidrogen lazımdır. Şagirdlər bəzən yanlış olaraq atomun sayını götürürlər. Deyirlər ki, yox mənim 10 dənə hidrogen atomu. Tamam, mən razıyam, 10 dənə hidrogen atomu, amma bizdən neçə mol hidrogen deyir? Yəni burada molekuldan söhbət gedir artıq. Ona görə də sualımızın düzgün cavabı 5 olacaq. Sonra növbəti sualımıza baxaq. Propenin polimerləşməsindən hansı maddə alınar? Deyər şəridlər propen bu maddədir. CH2 CH SH CH3. Baxın, bunu polimerləşdirmək lazımdır. Bunu polimerləşdirərkən bəzi şərtlər çətini çəkirlər. Baxın, ikiqat rabitəyə mane olan bütün qrupları aşağı və ya yuxarıya göndərin. Bizə mane olan ancaq bu qruptur. Ona görə də mən bunu bu şəkildə yazıram. CH2 CH SH, aşağıya yazıram CH3. Bitdi. İndi bundan sonra bunu polimerləşdirmək daha rahat olacaq. CH2 CH SH, CH3 n molekul bu polimerləşəndə alınacaq. Baxın, elə ki bir dənə rabitənin əllərini yanlara atsınlar bu bir dənə rabitə. Yəni alınacaq CH2 CH SH, CH3 bu şəkildə. Və bir də n yazacağıq burada polimerləşmə dərəcəsi. Sonra gəlirik eee 28-ci sual. Burada CH4 və C3H6-nın daxil olduğu homoalifratların ümumi formulu bu alkenlər idi və alkenlərdə də bildiyimiz kimi dəyər şərtlər CNH2N-dir. Nəzəri sualdır. Həmçinin 29-da eyni sualdır. Sonra gəlirik hansı da eyni sualdır. Deməli 29-da getdi. Etilen hansı maddə ilə? Hə, 30-cu suala gəlirik. Etilen hansı maddədən sulu məhlul ilə təyin etmək olar? Dəyər şərtlər Doymamış karbohidrogen nədir? Yəni 2 qat rabitənin və ya 3 qat rabitənin varlığını sübut eləmək üçün bromlu sudan və ya kalim permanganat məhludundan istifadə edəcəklər. Bromlu su və ya kalim permanganat məhludundan doyumamış birləşmə keçirtdikdə rəng itəcək, rəngsizləşəcək. Ona görə də sualımızın düzgün cavabı olacaq C variantı. Sonra 31-ci sual, bu da bayaqlar qeyd elədiyim kimidir. Baxın, kalim permanganat məhlulu söhbət idi bu da. Etilenin hidratlaşmasından 32-ci sual. Hansı maddə alınar? Dəyər şərtlər etilen bu idi C2H4. Bunu hidratlaşdırmaq üstünə su gəlmək demək idi. Hidratlaşdıranda alınacaq C2H5OH. Yəni etil spirt alınacaq. Sonra 33-cü sual. Proplenin hidratlaşmasından hansı maddə alınar? Proplen CH2 CH CH3 bu maddə idi propilen. Bunun üstünə yaram HOH Markovnikov qaydasını öyrə. Hidrogen daha çox hidrogenləşmiş iki qat rabətli karbon atomuna, OH qrupu da daha az hidrogenləşmiş iki qat rabətli karbon atomuna birləşəcək və nəticədə baxın CH2 CHOH CH3 bu birləşmə alınacaq. Bu da propanol 2-dir. İnşallah bu gələcəyində spirtləri keçəndə öyrənəcəyik inşallah ki. Yəni B variantı olacaq. Növbəti səhifəyə keçək. Deməli 34-cü sual hansı maddə H2 birləşdirir bu bayaqları qeyd eləmişdik. Onu bir sualın üstündən keçirəm. 34 35 burada söhbət doymamış birləşmədən, yəni alkendən gedəcəkdi. Sonu N ilə olanları seçəcəydik. 36-cı sual propan və etilendən ibarət 6 tam 172 litr qaz qarışığının bromlaşmasına 16 qram brom sərf olunmuşdur. Qaz qarışığında neçə litr propan olduğunu müəyyənliyin. Deməli bizə verilən propandır, yəni C3H8-dir və bir də etilendir, yəni C2H4-dür. Bunu əgər biz bromlu sudan keçirtsək nə baş verəcək? Deməli üstə gəlirəm brom. Dəyər şərtlər e, C3H8 bromu özünə birləşdirməyəcək. Demə, söhbət burada bromlaşmasından gedir, bromu özünə birləşdirməkdən söhbət gedir. Bu bromlaşmayacaq C3H8. Amma C2H4 bromlaşacaq. Yəni nə baş verəcək? Alınacaq C2H4Br2. Brom bromu özünə birləşdirdi. E, i̇ndi deyir ki, 16 qram brom sərf olunubdur. 16 qram brom sərf olunur bunun x qramına. Amma bunun De, belə deyək gəl bunu molla hesablayaq x moluna sərf olunur. E, deməli 16 qram brom, amma 160 qram brom bunun 1 moluna sərf olunacaq. X də bərabər olacaq 0,1 mol. Deməli bizim ilkin qarışıqda 0,1 mol C2H4 var imiş. Yəni 0,1 molda eləyir 2,24 L. 2,24 L C2H4 var. Cəmi də bizə veribdi 6 tam %72-dir. Əgər bunun 2 tam %24 litri etilən isə, yerdə qalanı, yəni 4 tam %48 litri də propanın payına düşür. Yəni C3H8-in payına düşür. Onlar isə sualımızın düzgün cavabı olacaq. Deməli 4 tam %48 litr. 37-ci sual hansı maddə su ilə birləşmə reaksiyasına daxil olur? Bu alkenlərə, yəni doymamış birləşmələrə xasdır. Təkcə alken deməyin, bu doymamış birləşmələrə xasdır. Və sualımızın düzgün cavabında da doymamış iki birləşmə verilibdi bizə. Bunun biri alken idi, biri də alkindi və alkadien də ola bilər eyni formulada. Sonra 38-ci sual hansı maddələr su ilə birləşmə reaksiyasına daxil olur? Yenə də həmişə məntiqdir. Burada doymamış birləşmə axtarmalıyıq. Doymamış birləşmədə ə yəni ikiqat rabtı olan birləşmə axtarmalıyıq. Burada da sual düzgün cavabı B variantı olacaq. Baxın, ikisində də ikiqat rabtə var. Deməli doymayıb bunlar. Bunlar. 39-cu sual. 2-metil penten 1, bir, 1-ə hidrogen bromidlə təsir etsə hansı maddə alınar? Dəyər şəxslər, bu da Markovnikov qaydəsidir. 2-metil penten 1. Penten 1 yazırıq. Karbon, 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 karbon. 1-ci karbonda ikiqat rabtə var. Yəni CH2 ə, digərində CH. Ə, deməli 2 metildir. A burada metil qrup olduğu üçün hidrogen olmaz. Deməli CH2 CH2CH3 Bunun üstünə gəlirəm deməli H brom. Burdan alınacaq. Deməli burdan alınacaq hidrogen, daha çox hidrogenləşmişə. Halogen daha az hidrogenləşmişə birləşəcək. Yan yəni, alınacaq CH3 CH CH3 brom CH2 CH2 CH3. Bu şəkildə bir birləşmə alınacaq. Sonra keçək 40-cı suala. Hansı karbohidrogen HCl ilə 2-metil 2-xlor penten pentan əmələ gətirəcək? Bu da həmin tipli sualdır təqribən. Onu da bunun üstündən keçirik. Növbəti qo tip test tapşırıqlarını həll eləyək. Deməli 41-ci test tapşırığı proplenin kalium permanganatın suda məhlulu ilə oksidləşməsindən hansı maddə əmələ gəlir? Ümumiyyətlə alkenlərin kalium permanganat məhlulu ilə rəngləndirilməsi zamanı, daha doğrusu kalium permanganatın alkenlərlə rəngləndirilməsi zamanı 2 atomlu spirtlər əmələ gələcək. Yəni baxın, 2 dənə OH qrupu, elə ki, propana 2 dənə OH qrupu birləşdirmisiniz. Bu şəkildə propandan hidrogen atomu əvəzinə onları birləşdirmişiz. Etilenin kalim permanqnatı ustu məhlul ilə oksidləşməsindən hansı maddə alınar? Burada da etilenə 2 dənə OH qrupu birləşdirmişiz. Baxın bu. Sonra ə, trimetil etileni beynalaxalq nomenklatura əsasən adlandırın. Trimetil etilen. Yəni bir dənə etilendir, iki qat rabitəsi var. 3 dənə də metil qrupu birləşib. CH3 CH3 CH3. 3 dən metil qrupu birləşdi. Deməli burada bir dən hidrogen var artıq. Bunu beynəlxalq sistemə adlandıraq. Deməli ikiqat rabitə yaxın olan tərəfdən nömrələyəcəm. Burada hər iki tərəfdə eyni məsafədədir. Ona görə burdan şaxə başladığına bunu burdan nömrələyəcəm. 1 2 3 4. Bu şəkildə nömrələdim. Sonra radikalın adını deyəcəm. 2 metil radikalın birləşdik karbon atomu, sonra radikalın adını dedim. Sonra da uzun zəncirin adını deyəcəm. 4 karbonlu budur, mən bu tan deməli idim. Sadəcə olaraq 2-qa ətrafı təsi var deyə buten deyəcəm. Və sonra da 2-qa ətraftənin başladığı karbon atomunun nömrəsini qeyd edəcəm. Yəni bura 2 qeyd edəcəm. Sonra e, gələk izopropil etileni beynalaxlıq nomenclatura ilə adlandırın, e, əslən adlandırın. Bu da həmən məntiqidir, onura buna toxunmuram. Hansı maddələri kalim permanganat məhlulundan keçiricdə karbon atomlarının hibrid halı dəyişər. Dear şərhçilər, kalim permanganat məhlulundan alkanları keçirəndə heç bir hadisə baş verməyəcək. Ona görə alkan CH4 C2H6-nı çıxırıq, yerdə qalacaq C2H4. E, etileni, etilendə karbon atomlarının hibridləşmə vəziyyəti CH2 e, sp2-dir. Əgər mən bunu kalim permanganat məhlulu ilə keçirərsə, burada karbon atomlarının hibridləşmə vəziyyəti sp3-ə keçəcək. Ona görə sualımızın düzgün cavabı olacaq E variantı. Deməli, 46-da da həmçinin eyni məntiqdir. Dərsçilər, bir də mən bəzi sualların üstündən keçirəm. E, yəni eynini hesab elədiyimləri, yəni bəzilərini eləyirəm, bəzilərini saxlayıram, amma həmin suallarda əgər başa düşmürsünüzsə, zəhmət olmasa mənim ya WhatsApp nömrəmə göndərərsiniz, kanal şərhəsində qeyd olunub həmin nömrə. E, və ya da ki kanalda sual verə bilərsiniz, şərh yaza bilərsiniz. Mən inşallah onu sizə yazıb göndərərəm.